Ha kardeşim, izah elə görüm bu zığ nəyə görədir? Bu Kəlbəcər rayonunun Əsri kəndə deyilən qotursu ərazisidir. Bax bu gördüyümüz, bax bir bax bax. Yerin altından qalxıb görsən naftalanmazı kimidir. Yaxın gəti. Naftalanmazı kimidir. Bəli, bəli, bəli. Bu min bir dərdin dərmanıdır. Əsasən nədə istifadə edilir? Əsasən qoturda istifadə olunur. Bəli. Göbələk xəstəliyində istifadə olunur. O patinkadan əmələ gələn qırbox deyilir də. Bəli, bəli. Bax onun birinci dərmanıdır. Bunu bədəninə yaxırsan, bədəninə belə yaxdın. Bəli. Belə yaxırsan bir 10 dəqiqə gözləsən. Bu suyla yuyursan getmir. Ha, öz suyla getmir. Öz suyla getmir. Bədəndə yağlıq var. Görsən maz deyə elə. Bəli. Amma təzədən gərək bunu şirin suyla yuyasan. Şirin suyla yuyasan. Deməli bu belə deyək də bu ayaqda barmaqların arasında olan göbələk xəstəlikləri, qribok xəstəlikləri bəzən həkimlərin təyin elədiyi mazdar, məlhəmlər buna kömək eləmir. Yəni çox çətin qutaran xəstəlikdir göbələk xəstəlikləri. Və bunun bax bu zığını, bax bu zığını. Ayaqların arasına, barmaqların arasına sürtürük. Bu o göbələk xəstəliyini 100% yox 110% müalicə eləyir. Bizdə Mehral kişi vardı, xalq təbabətini əzbərdən bilirdi. Hə. Bu onların insanları müalicə eləyir. Bəli, bəli, bəli. Hə. Bu palçıqdan da bu bulaqlardan da əsrik ərazisində belə desək bəlkə də yüzlərlədir, eləmi? Yüzlərlədir, məlum. Yüzlərlədir. Bəli.